Bu adam nənəsinin inək damında yaşayır. Gətir bunu söktürürlər bunu burada. Belə də insaniyyətli olar, belə də insaniyyətli olar. Bakının Binəqədi rayonunda növbəti dəfə ev sökülüb. Kanal 10-ca şikayət edən Binəqədi sakinin sözlərinə görə evinin söküntüsünü eyni adlı rayonun icra hakimiyyəti həyata keçirib. Şikayətçi iddia edir ki, icra hakimiyyəti ondan 5000 manat pul tələb edib. O, bu pulu verə bilmədiyinə görə evi sökülüb. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Bu cəmaatın evləri niyə sökürlərə? Dövlət deyir, insanlara şərait yaradın. Bu insan özü də yuva tikir burada, o sökürlər bunları. Polis gətirirlər, belə şey olar. Ayıb deyir, bu insan tövlədə yaşayır bu adam. Bu adam nənəsinin inək damında yaşayır. Gətir bunu söktürürlər bunu burada. Belə də insaniyyətli olar, belə də insaniyyətli olar. Bu nənəsinin inək damında yaşayır bu adam. Gəldilər, söküdülər, töküdülər yerə. Məndən 5000 manat pul istəyirlər. 5000 manatı ver, söyledik. Məndə buna gücüm çatmır. Hara gedirəm, hamısı mənə çatırkar çıxar ki, yox, sən qayıt yaz, qanunsuz yer dikirsən. Qanunsuz yerdə olmaz. 5 aydır mənə zülüm edirlər. Qanunsuz yerdə olmazsa niyə bəs? Bəs o birilər dikib gedir, hamısı mənə saxlayırlar. 5 aydır deyirəm, gedirəm icra hakimiyyətə, deyirəm, hamısı dikir, mən qalmışam. Deyirsən, ged, öz adından danışsan, cəmaatla nə işim var? Onlar haqqımı verir, dikirlər. Mənim pulum yoxdur, yəni mənə qoymurlar dikməyə.